Salam əziz izləyicilər, əziz qardaşlar, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün dekabr ayının 16-sı 2025-ci il. Əziz qardaşlar, buyurun baxın, bax belə iki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə 3-cü qarına doğub, təmiz simental, yanında bir dənə erkək balası var. Südü səhər axşam mal sahibinin dediyinə görə 16-17 litr. Qiyməti 3850 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar. Kim də istəyirsə mal sahibi qeyd elədi ki, gəlsin yerində sağsın, yoxlasın, aparsın. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inəkdə mal sahibinin dediyinə görə ikinci qarına doğub, erkək balalıdır. Südü səhər axşam mal sahibinin dediyinə görə 8-9 litr. Qiyməti 2850 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın. Yanında bir dənə super İvanovka cinsi erkək balası var. Ünvan Cəllabad rayonu. Kim almaq istəyirsə buyurub əlaqə saxlayıb gedib yerində də sağıb, yoxlayıb ala bilər. Kim də istəyirsə mənə yazsın. Həm statusum, həm qrupum sizə düşsün. Bütün satılan heyvanları qrupda və statusda paylaşıram. Buyurun baxın əziz qardaşlar. Gördüyünüz kimi təzə doğub, balası da erkəkdir. İkinci qarına doğub. Kim istəyirsə getsin yerində də sağsın, yoxlasın, alsın.